Xocalı rayonunun Mədədkənd kəndində təsərrüfat işləri aparan traktor minaya düşdü. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidməti məlumat yayıb. Bildirilib ki, günorta saatlarında Xocalının Mədədkənd ərazisində təsərrüfat işləri aparan bir ədəd traktorun tank əleyhinə minaya düşməsi ilə bağlı polisə məlumat daxil olub. Partlayış nəticəsində xəsarət alan yoxdur. Faktla bağlı araşdırma aparılır.